Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 11 fevral 2023-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Amma proqnozlardan öncə ənənəmizə uyğun olaraq çox təcili axşam ənənə deyil, amma neçə gündən bəri qardaş Türkiyədə baş verən fəlakətlə bağlı, təbii fəlakətlə bağlı fikirlərimizi yenə də səsləndiririk və Nə qədər ki Türkiyədə matəm günüdür. Bizim proqnozlar bax bu formada gedəcək və hər hansı musiqi və başqa rəsmlər olmayacaq. E, və çox təəssüf ki, artıq o ümidverici 3 gün arxada qalmaqdadır. E, bundan sonra ancaq e, Türkiyəllər demişkən ancaq möcüzə gözləmək lazımdır. Allahın mərhəmmətini gözləmək lazımdır. Gəlin biz də hamımız dua edək ki, heç olmasa o qazıntılar, dağıntılar altında qalan 200 min insanın heç olmasa yardısı xilas ola bilsin. Eee çox təəssüf ki, az ümidbəsdirik amma Allahdan ümid də kəsilməz. İnşallah, eee belə deyim ki, sevinərik bu fəciənin içində də xırdam məqamlar olar ki, biz sevinərik. Eee həm də bir tərəfdən də sanki təbiət də əleyhimiz işləyir və bu gündən daha dəhşətli soyuqlar başlayır həmin ərazidə. Ayaz və qar, çovuğun bəzi yerlərdə yağış olacaq. Bu da biraz e, insanın ruhdan salır, amma yenə də deyirəm Allahın ipindən bərk yapışaq. E, bizə baxan və yardımçı olan, Türkiyə üçün yardımçı olan, dualar edən hər kəsə də minnətdarlığımı bildirib qarşısında baş əyirəm. İnşallah ki ümid verici halların şahidi olarıq və bizdə Türkiyədə baş verənlərlə bağlı xüsusi e, kadrları sizlərə kanalımızda təqdim etmişik. Kim baxmayıbsa, bu videonun ən sonuncu, sonuncu 20 saniyəsində e, o videoların anonsunu qoymuşuq. Oradan girib baxa bilərsiniz. 11 fevralın proqnozlarına gəlincə günün özü təbii ki, fəciəmdir öz yerində, amma gündəlik Bizim işlərimiz də var, astroloji təsiri mexanizmi sizlərə çatdırmaq özümüzə borc bilirik. Daha çox işgüzar sövdələşmələr, danışıqlar üçün maraqlı bir təqvimdir. Bunda gərək e, hər birimiz aktiv olaq, yəni aktivlik tələb edən gündür, aktivlik istənilən bir gündür. Fərdi-fərdi bürclərin proqnozları isə belədir. Qoç bürcü. Qarşınızda romantik bir gün durur. Bu səbəbdən də fəaliyyətə müəyyən qədər ara verib ürəyinizə yaxın insanlarla bir yerdə olmağa çalışın. Ailə, sevgi münasibətlərində təşəbbüskarlığı ələ alın. Buğa bürcü. Fiziki işlərlə olmasa da zehni və mənəvi məsələlərdə ulduzlar yardımçınız olacaq. Perspektivli müzakirələr, yeni tanışlıqlar üçün şanslarınız artacaq. Dinə zidd hərəkətlərə qətiyən yol verməyin. Akizler bürcü. Səhhətinizdə və ovqatınızda neqativ halların baş qaldırması fəaliyyətinizdə xoşa gəlməzlik yarada bilər. Bu səbəbdən də istirahət etmək və ya səfərə çıxmaq sizi sakitləşdirə bilər. Xərçəng bürcü. Bütün vacib işlərinizi nahara qədər həyata keçirin ki, sonrakı müddətdə mənəvi duyğulara qapıla biləsiniz. Doğmalarınızla münasibətlərdə sürpərvər mövqeyə sahib olun. Şir bürcü. Peşənizlə bağlı işlərdə passivlik gözlənildiyindən enerjinizi münasibətlər istiqamətinə yönəldin. Araları soyuyan insanları barışdırın. Axşama doğru hər mənada ehtiyatlı olun. Qız bürcü. Ardıcıl səfərlərə son qoymaq istəyirsinizsə, bu tarixdən maksimum yararlanın. Çətin mərhələlərdə təcrübəli adamlarla məsləhətləşin. Əsas diqqəti isə ailəyə və sevgiyə yönəldin. Tərəzi bürcü. Baxmayaraq ki, dünənən mənfi enerjili ay bürcünüzdə qərar tutub, ötən günlərdən başladığınız əksər işləri uğurla davam etdirə biləcəksiniz. Hər hansı mübahisəyə isə yol verməyin. Əqrəb bürcü. Günün ümumi mənzərəsindən narazı qalmayacaqsınız. Amma gərək bəzi problemlərə görə yalnız başqalarını deyil, özünüzü də günahlandirasınız. Bu gün savab işlərinizin sayını artırmağa çalışın. Oxatan bürcü. Ulduzlar bir anda boş oturmamağı məsləhət görür. Mühüm sirlərinizi başqalarına açmayın ki, sonra sizə əngəl yaratmasınlar. Bu füsünkar təqvimin bütün öhdəliklərinə doğru qətiyyətlə irəliləyin. Əmin olun ki, sonu yaxşı olacaq. Oğlaq bürcü. Planetlərin bürcünüzdəki neqativ quruluşu müəyyən vaxt dərzində riskdən və gizli sövdələşmələrdən uzaq olmağınızı tövsiyə edir. Olduqca ehtiyatlılıq göstərməli müdafiəni gücləndirməlisiniz. Su tökən bürcü. Qarşınızda ziddiyyətli məqamlar dursa da, iştirakçısı olduğunuz situasiyanı mövqeyinizə uyğunlaşdırmağı bacaracaqsınız. Bu baxımdan bəzi məsləhətləşmələr aparmaq səmərəli ola bilər. Balıqlar bürcü. Bu vaxta qədər nail ola bilmədiyiniz bəzi planları aktiv müstəviyyə çıxarmaq üçün şanslar yaranacaq. Bəzi dostlarınız da deyilən məsələdə sizə köməyi mütləq dəyəcək. Bu gün büdcənizdə dönüş də mümkündür. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.